Düşmənin növbəti çarəsizliyindən danışacağıq. O həddə gəlib çatıblar ki, artıq uşaqları da müharibəyə aparırlar. Video sübutla sizlərə təqdim edəcəm. Əvvəlcə kanalımıza abunə olun və bildirim butonunu aktiv edin. Ermənistanın siyasi hərbi rəhbərliyinin növbəti çarəsizliyini göstərən görüntülər yayılıb. Axaraz xəbər verir ki, İrəvan rəhbərliyi qocalarla yanaşı yeni yetmələri də müharibəyə göndərir. İşğalçı ölkənin beynəlxalq konvensiyaları və normaları kobud şəkildə pozmasını sübut edən görüntülər yayılıb. Görüntülərdə erməni hərbçilərinin 12-13 yaşlı yeni yetmədən istifadə etdiyi əks olunub. Qeyd edək ki, bundan öncə də Ermənistanın baş naziri Nikol Paşinyanın hərbi xidmətə çağrılmış orta yaşlılar və qocalarla görüşünü əks etdirən video görüntüləri yayılmışdı. Gazanı. Ali kitaba Valeri. Valeri, zerko var abla. Ayo. Benim lağ benim Rus kina vağıtan unda. Vay esiban be. Lağ biraz. Hiç mi atayım privet?